Yani dostlarımız da içeridədir, içeri giriblər. Yani hələ ki danışıq aparlar, onlar da bilmir yani nə deyəcəklər. Kanalımıza müraciət edən Türkiyədə yaşayan həmyerlimiz bildirir ki, koronavirus pandemiyası səbəbilə sərhədlər bağlı olduğundan vətənə qayıda bilmirlər. Əlavə edirlər ki, yaşadıkları ölkədə maddi çətinlik çəkirlər. Məsələ ilə bağlı Türkiyədə yerləşən Azərbaycan konsulluğuna yaxınlaşıb maddi dəstək istəyiblər. Biz hal-hazırda konsulluğun yanındayıq, Türkiyə konsulluğun yanındayıq. İsrafil danış. Biz konsulluğun qarşısındayıq, maddi yardım istədik, maddi yardım gəlmədi. Dedilər, yəni bizə elə bir məlumat verməyib. Cənab Prezidentə Heydər Əliyev fonduna müraciət etmək istəyirik ki, yəni burada köməkçi vəziyyətdə qalmışıq. Evdən də çıxarırlar artıq. Yəni keçən ay da bir video paylaşmışdıq. Burada həqiqətən vəziyyətimiz hal-hazırda çox çətindir. Yəni kömək istəyirik burada. Yəni vəziyyətimiz elədir ki, artıq burada qalacaq. Yəni çadır alıb başqa bir variant görmürük. Çadır alıb ancaq burada qalacaq. Yəni evdən də çıxarsalar xəstəliyin bu vəziyyətində bizi çöldə qoyacaqlar. Həmvətənlərimiz Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğana səslənir və onlara maddi cəhətdən yardım edilməsini xahiş edir. Səsləriz Türkiyə Cümhurbaşqanına, İlham Əliyevə səslənir ki, bizə yardımcı olsunlar fonddan. Yəni vəziyyət belədir, gedə bilmirik Azərbaycana, pulumuz da yox evdə qalmaq. Yəni burdan da maddi dəstək yox, biz bu durumda bilmirik neyini, ona görə dövlət qurumlarına müraciət edirik. Burada yəni dostlarımız da içəridədir, içəri giriblər. Yəni hələ ki danışıq aparlar, onlar da bilmir yəni nə deyəcəklər.